Sayın Mektedi'yle müeyyen edilmiş kaydada icazı aldırdan sonra çıkabilirsiniz. Yaşı 65'ten yukarı olan şəxslərin yaşadığı ünvanı tərk etməsi yol verilməzdir. Evdən yiyen şəxslərin fərdi nəqliyyat vasitələrindən istifadə etməsi qadağandır. Bu tələblərin yerinə yetirilməməsi. Yanlış SMS göndərməklə Lənkərandan İmişliyə gələn şəxs karantin qaydalarını pozduğu üçün polis əməkdaşları tərəfindən saxlanılıb. İmişlidə operativ qərargahın tələblərinə uyğun olaraq lazımi tədbirlər davam etdirilir. Mütəmadi olaraq post patrul xidməti avtomobillərindən qaydaların pozulmaması və tələblərə əməl edilməsi ilə bağlı müraciətlər səsləndirilir. Sakinlərə təyin olunan ara məsafəsinin saxlanılması kimi qaydaların vacibliyi izah olunur. Buna baxmayaraq karantin rejiminə əməl etməyən şəxs polis əməkdaşları tərəfindən saxlanılıb. Belə ki, İmişli şəhər ərazisində saxlanılan Lənkəran rayon sakini Nəzərli Mayıs Dadaşbalıoğlu SMS vasitəsilə dəfn mərasiminə gəldiyini bildirib. Araşdırma zamanı məlum olub ki, adı çəkilən şəxsin İmişli şəhərində yaxın qohumu yaşamır və heç bir dəfn mərasimi yoxdur. Saxlanılan şəxs əməlini etiraf edib və peşman olduğunu söyləyərək vətəndaşlara da bu kimi əməllərdən yayınmağı və karantin tələblərinə əməl etməyi bildirib. Qeyd edək ki, hal-hazırda İmişli şəhər ərazisində operativ qərargahın tapşırıqlarına uyğun olaraq polis əməkdaşları tərəfindən rayon ərazisinə xidmət davam etdirilir. Küçə və xiyabanlarda sakinlərin zərurət yaranmadığı halda evdən çıxmaması üçün tapşırıqlar verilir. İmişli rayon polis şöbəsinin ictimai təhlükəsizlik bölməsinin rəisi polis mayoru Cavid Vəliyev. İmişli rayon polis şöbəsinin əməkdaşları tərəfindən xüsusi karantin rejiminin tələblərinin pozulması ilə əlaqədar Lənkəran rayon sakini İmişli rayon ərazisində saxlanılmış, müəyyən olunmuşdur ki, 8503 xidmətinə yaxın qohumlarının dəfn mərasimində iştirakı ilə əlaqədar mesaj göndərilmiş, müəyyən olunmuşdur ki, həmin şəxsin yaxın qohumlarının heç bir dəfn mərasimi İmişli rayon ərazisində yoxdur. Şəxs barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati xəta haqqında protokol tərtib edilərək inzibati tənbih tədbiri tətbiq edilmişdir. Adı familiyadır? Nəzərli Mayıs Dadaşbalıoğlu. Buyur, hara sakindi sən təvəllüdü bir deyil, ümumiyyətlə harada saxlanmanısan səbəb? Lənkəran rayon Qumbaş kəndi. İmişlidə polislər saxladı məni. Mesajı bilərəkdən səhv yazdım. Üzrümüz düşüb, səhv yazmış ama mesajı. Vətəndaşlardan da xahişim idi ki, karantin rejimini pozmasınlar. Peşmansan? Bəli, peşmanam.